Bakılılar ilk defa olarak İl 18 markalı turbin vintli yeni sərnişin təyyarəsi ilə səfərə çıxdılar. Bu Polat quşu idarə etmək iki dəfə milyonçu təyyarəçi Faiq Məmmədova tapşırıldı. Təyyarənin iki salonunda 95 sərnişin üçün yumuşaq yer vardır. Təyyarənin ən kiçik sərnişini belə özünü çox yaxşı hiss edir. Burada sərnişinləri isti xörək və qəlyan altı ilə təmin etmək üçün gözəl şərait vardır. Sovet texnikasının görkəmli nailiyyəti olan yeni təyyarə sərnişinləri 3 saat 40 dəqiqə Moskvaya çatdırdı.